artıq xınalıq və köç yolu dövlət tarix, mədəniyyət və etnografiya qoruğunda strukturlaşdırma işləri tamamlanıb. Həmçinin UNESCO Dünya İrs Komitəsinin qaydaları əsasında bərpa konservasiya sahəsinə dair vacib sənədlər hazırlanıb. Qoruq ilə bağlı məlumat bazasının yaradılması üzrə işlərə başlanılıb. Bu barədə xınalığa təşkil olunan media turda məlumat verilib. Dünyanın ən yüksək yaşayış məntəqələrindən sayılan dəniz səviyyəsindən 2180 metr yüksəklikdə yerləşən Xınalıq kəndi özündə zəngin etnografik dəyərlər daşıyır. Əfsanəvi yaşayış məskənində tarixi memarlıq qorunmaqla kənddəki bir sıra evlər bərpa olunub. 2020-ci ildən Xınalıqda olan qəzalı 60 evin bərpası üçün layihələndirmə işləri aparılıb və bu evlərin 41-i artıq təmir bərpa olunaraq əhalinin istifadəsinə verilib. Növbəti mərhələdə isə daha 19 evin təmir bərpası nəzərdə tutulub. Xınalıq kəndindəki evlər əsasən 2 mərtəbədən ibarət olduğu üçün ümumilikdə təmir bərpa olunan sahə kifayət qədər genişdir və 18 min kvadrat metrdən çox ərazini əhatə edir. 5 min illik tarixə malik olan kənddə qəzalı və hətta uçub dağılan evlərin bərpası da sakinlərin ürəyincə olub. Tarixi çox qədimə gedir həqiqətən də və bizim evlərdə təmir olunub. Doğrudan da çox təhlükəli bir vəziyyətdə idi. İndi şükür Allah təmir olunandan sonra rahat nəfəs alıram və dua edirəm onu zəhmət çəkənlərə. Xınalığın UNESCO Dünya İrsi elan olunması yerli və xarici turistlərin də kəndə diqqətini artırıb. Əlbəttə ki, burada indi biz evlərlə bağlı işlər aparırıq, bərpa ilə bağlı. Amma eyni zamanda başlamış aşağıda parkinq nəzərdə tutulur, sanitar qovşaqları, gələcəkdə yəni bir neçə ticarət obyekti olmalıdır. Çünki insanlar öz evlərində düzəldən bu arada, məsələn, əl işləri eyni zamanda dəyindir, çorablar düzəldirlər. Əlbəttə ki, orada gələn turistlərə o satışı təşkil edir. Qeyd edək ki, UNESCO-nun ümumdünya irs siyahısına daxil olan Xınalıq xalqının köçəri yaşayış tərzi, unikal dili, Qafqaz dağlarında məskən salan qədim memarlıq ənənələri və Xınalıq icmasının mürəkkəb təbii şəraitə uyğun şəkildə yaşayış qaydaları bu ərazinin müstəsna ümumi bəşəri dəyərlərini əks etdirir. Emin Vaqifoğlu, Diana Cəlali, Space Xəbər, Quba.